65 il əvvəl tikilən bu məktəb İmişlinin mərkəzində yerləşir. Valideynlər deyirlər ki, bu uçuq sökük binanın nə vaxt əsaslı təmir olduğunu xatırlamırlar. Hazır ən gözəl məktəblərdən biri olur, ən çox uşaq bura gəlirdi. Amma təəssüflər olsun ki, indi hal-hazırda baxımsızlıq üzündən bu məktəbə gəlib gedən azalıb, valideynlər gəlib uşaqları buradan çıxardırlar. Valideynlər deyirlər ki, vaxt var idi, bu məktəbdə keçirilən dərslər bütün şəhərə nümunə idi. Amma nədənsə şəhərə ayrılan vəsaitdən illərcə məktəbə pay düşməyib. Rayonun mərkəzində olan 7 saylı bir məktəb bu günləri qayıqdan kənarda qalıb, yəni pəncərələri sınıq, qışda soyuq, qızdırıcı sistemi yox, heç bir belə deyək ki, hər hansı bir uyutu yoxdur bu məktəbdə. Bu məktəb demək olar ki, qəzalı məktəbdir. Bu məktəb hər an uça bilər, dağıla bilər. Yəni illərdir ki, bu məktəb artıq özünün öz ömrün yaşayıb qurtarıb. İmişli şəhər təhsil şöbəsinin müdiri Ələmdar Quliyev isə deyir ki, şəhər rəhbərliyi məktəbin qeydinə qalmağı düşünür. Yaxın günlərdə ümumiyyətlə şəhər 7 nömrəli məktəbin təmirinə və yaxud da ki, tikintisinə başlanılacaq bəli. Çünki dövlət proqramı çərçivəsindədir. İmişlidə artıq 46 məktəb əsaslı tikilmiş və ya təmir olunmuş. Məktəb 3 korpusdan ibarət olduğuna görə əsaslı təmirə də ola bilər, tikintisi də ola bilər. Ələmdar Quliyev bu işlərin konkret nə vaxt başlayacağı barədə məlumatı olmadığını deyir. Belə görünür ki, ən azı bu payızda dərslər bu binada keçiriləcək.